Ayaklarınızı gerinin hadi. Hazır durun. Telefonu göttün mü Alifan? Ne? Göttün mü telefonu? Ben o batil yazının kabağında yazına çıktım. Postletin sen daha bakmıyorsan yaşımı zarar gelin. Ne sen yapamazsın? Ben? Ben telefonu mu bu zaten ne var orada yüzlerde kırılmış. Sen de bak böyle oynuyorsun PUBG. Pilegrabay, pilegrabay, bak telefonu ver. Burası. Salam, yeni günümüze, vlogumuza hoş geldiniz kızlar. Biz gedirik Alixanın. Alixan, Əzmə, Əzmə, günahdır. Tarixçalar ölməz salam. Əzmə, gəlin. Hə, biz gedirik Alixanın telefonunu zaryatka yeri xarab olub. Onu düzəltdirməyə. Səhərdən əl çəkmir ki, düzəltdirməmə deyir. Şu zadnı orada papanın telefonuna klonika lazımdır. Şu zaryatka. Çox şey lazımdır, çox şey lazımdır. Mənə yarayasını. Babacığım. Belə gedək Mali. Buradan biraz uzaq olacaq. Gəl dur. Çökək məhləsindən gedək. Gedək görək hələ düzəldəcəklər. Düzəltməyəcəklər. Bilmirik hələ. 30 nömrəliyə baxın açdım. Gəldik, çıxdıq Marta. Gəlin, tez-tez gəlin. Ali, gəlin aşağı düşək, telefon düzələn yer aşağıdadır. İndi də gəlmişəm gül bazarına. Dedim biraz güllərə baxım, gönlümüz, gökümüz açılsın. Yaz vaxtı gələndə bu bazardan ötəri ilə darıxıram. Ali, çələk istəyirsən mi? Çələk istəyirsən mi? Bacım, klub nə yıxa? Yıxa, po 250, a to, što v karşuçkach po 500. Burada geranlar var, elə çox bəyənirdim bu geranları. Elə çox sevdiyim geranlardır. Rənginə baxsanız qızlar. Nə qəşəkdir. Baxın, keçən dəfə bunu bəyənmişdim. Roza kimi açır. Çox gözəldir. Çox bəyəndiklərimdir. Baxın, onların rənglərinə baxın, nə qəşəkdir. Pa çox mədə? Pa dvə. Kisə pa dvə də? Dvə pa dvə. Bunu çox bəyənmişəm. Bu açıldığı zaman qızıl gülə oxşuyur. Çox qəşəng görsənir. Gedək o tərəflərə də baxaq hələ. Pitunyalar da istəyirəm. Həyat bacıya biraz əkmək. Hələ pitunyalar elə də çox yoxdur.
Apay sələməzsiz bə. Bütün olar qançadan? 200. Alışverişimizi elədik. Balıq aldım, göy aldım. Alixan çiyələk istəmişdi, Alixana çiyələk aldım. Alidə klokda da o bəyax göstərdiyim gerandı, o qızıl gül kimi açan. Onu nadir hallarda elə bil ki, tapmaq olur. Rozi rəng olur, keşəng olur açan vaxtı. Bir dənə də onu aldım. Ali deyir, sən bu bazara gələndə gülsüz qayıtmırsan, ay mama. Deyirəm, bənə bilmişdin. İndi bugün yox. Yəni, daha gedirəm evə. Gələn bazar günü ya 6-cı günü gəlsəm, görüm, pütunyalar varsa da bir neçə dənə pütunya alıb qablarda bastırmaq istəyirəm. Yəni, həyat baca gözəl görünsün deyə. Mənim də gülə çiçəyə həvəsim var. Nə bilim. Bazardan gəldim. İlk öncə namazımı qıldım. İndi də bir stəkan çay süzdüm. Sizlərlə biraz söhbət edə çayımızı içək. Dünən qızlar, sizə kənd toyunun vlogunu paylaşmışdım. Bir çox xanımlarımız yazdı ki, çəkiliş təzədir mi, yoxsa köhnədir mi? Çəkiliş təzədir. Təzə toydu. Yoldaşımın əmsi qızının toyuydu. Aytacın bacısının toyuydu. İki əmsi qızı var. Biri Aytacdı, biri Aycandı. Aycanın toyuydu. Çəkiliş edənlər də ki, eltilərim oldu. Allah razı olsun hər ikisindən də kimin rastına nə düşdü, çəkiliş etdilər, mən atdılar. Mən də ki, montajladım, sizlərlə bölüşdüm. İndi vlog çəkən xanımlar bilir, nə təri çəkmək lazımdır. Bəzi xanımlar da yazıblar ki, çox uzaqdan çəkiliş edilib, oturulan yerdən çəkiliş edilibdir, yaxınlaşmayıblar. Ona görə də ki, elə uzaqdan görsənir. İndi burada hər tərəfli sizlərlə bölüşəcəm. Bizim adət ənələrimiz var. Şax bəzəmə, qız köçürəndə şax bəzəyirik. İndi şaxı da ki, həlbəttə ki, indi Gürcistan Azərbaycanlıları bilər. İndi bilmirəm, Azərbaycanda da varmı elə bir şey. Şirniyyətlərdən şax bəzəyirik. Şax bəzəmə videosunu da çəkəcəm. Alış-veriş videoları gələcək toy atan. Toyumuz 30 apreldədir. Qızımız da ki, elə bil ki, nə ayın 26-sı günün gecəsi uçurlar sabah tezdən. Sağ salim inşallah, Allah sağ salim ömür versin, yolculuq versin, 27-si günü də buraya çatırlar. Aeroportda da bəlkə çəkilişlər etdim, gecə düşürlər, bəlkə də getdik qarşılamağa. Yəni, mən bəlkə getdim, amma yoldaşımdır, yoldaşımın əmsi oğludur, bunlar gedəcəkdir. Bəlkə biz də getdik, oradan da çəkilişlər edərəm. Hə, belə, toy təzə toydu. Toyun oğlan evi burada olacaqdı. Əvvəldən izləyən bacılarım paylaşmışdım, bilirdilər ki, qız evi kənddədir, oğlan evi də ki, burada olacaq. Bəzi qızlar da yazıblar ki, nə, bəs sən don almışdın, axı donu niyə göstərmədin, hansı don aldın toya. O toyda mən olmamışam, ona görə də qızlar çəkiliş edən də mən olmamışam deyə məni görə bilmədiniz. Burada görəsiniz Allah qoysa, sizlərlə paylaşacağım. Donu da ki, keçən vloglarımda da demişdim, don haqqında çox fikirləşdim, düşündüm ki, hansı don alım, hansı don alım. Yoldaşım bir donu bəyənmişdi, məndən xəbərsiz, Razmirmi də bilir, işindən icazə alıbdı, bir saatlıq gedib o donu alıb, axşam gələndə də mənə gətirdi ki, don problemini çözdüm. Dedim, nədir ki, nə olub, gedib donu alıbdı, öz bəyəndiyi donu alıbdı. Yəni, o donda mənim də xoşum gəlirdi. İntası bir neçə fikirli qalmışdım ki, hansılardan alım. Sağ olsun, yəni, məni düşünüb, mənim için gedib donu alıbdı, məni don problemindən qutarmış oldu. Belə mən indi çayımı içim, ondan sonra gedib aldığım çiyələyidir, gülü, geranımı bastırasıyam. Ondan sonra günümüzün axarına baxarıq. Çəkiliş edərim inşallah. Qonşumun mənə olan hədiyəsi. Bayaq gələndə qarşıdaya qonşu
Özü üçün gülünün butaqlarından qopardırdı. Bir dəstə də mənə verdi. Apar, vazoya qoy dedi. Evində olsun. Yasəmən gülünü sevənlər var mı aramızda? Mən onun qoxusunu çox sevirəm. Hər il çiçək açmaya başladığı zaman heç kim verməsə də pulumla alıram. Belə evdə tuturam ki, gözəl qoxsun. Neçə il idi alçanın belə balaca olan, xırda olan vaxtını yeməmişdim qızlar. Bu dəfə Allah bizə qismət etdi. Amin gəldi kənddən, yoldaşımın əmsi oğlu. Bizə belə bir balaca hədiyələr gətirdi. Qaynanam gil qoyubdu. Allah razı olsun hər birindən gətirəndən də, bizi düşünüb qoyandan da. Belə çoçqela gətiribdi. Mən də xırda-xırda doğradım. Ləpənin yanına qoydum ki, qurumasın, uşaqlar yesin. Yumuşaqdır, qəşəng, təzədir. İndi gətirəm. Hələ birinci. Bundan biraz yeyim, nüvər eləyim. Yudum qəşək. Təmizlədim. Belə stola qoyuram ki, uşaqlar da rahat yer bilsin. Biraz ama elə bilkinə yağışlar mı eləyibdi? Yoxsa sumkada mı belə olub? Bəzi yerlər belə əzilibdi. Baxın belə. Olsun, nüvərdir. Edərik biz də nüvərimizə. Hava bir qaralıb, bir tutulub. Elə bil o səhər gördüyünüz, izlədiyiniz gün yoxdur qızlar. Dəhşət bulud gəlir. Elə bil ki, fırtına gəlir. Mesajlar gəldi ki, fırtına olasıdır. Allah hər birimizin axırını xeyir eləsin. Bütün darda qalan hər kəs Allah yüngüllük nəsib eləsin. İnşallah fırtınadan da keçərik. Rahat keçərik. Neyse, gətirin mən alça yeyim. Heç duzla yeməmişim. Siz bunu duzla mı yersiniz? Mən elə duzsuz yeməyi xoşlayıram. Xanımlar, bir yel oldu, bir tufan oldu. Qonu qonşunun çardaqlarını tökdü bizim həyata yel. Görüntüyə baxsanız necə də bulutludur. Dəhşət gəlir, tufan gəlir. Qismət şəhərdədir. Deyir, dolu yağdı, dəhşət yağışı oldu. Siz tərəfə də gəlir, deyir. Birinci yel gəldi, indi də yağış yağmaya başladı. Bax, hər yeri uçurub dağıdıb. Güllərinin üstə düşmüşdü. Deyir, aman Allah, aman Allah. Allah özü saxlasın, ya Rəbbim, ya Rəsulallah. Bismillahirrahmanirrahim. Dəhşətdir, dəhşət. Ali də məktəbdədir. Bir saada çıxıb gələsidir. Belə o sözüm gedib gətirəcəyim. Güllərimi dalıya çəkin biraz. Dolu yağsa bütün qıları verəcəklər. Bu biraz. Bəsə də qoyum, çox oynatmasın külək. Qıları da belə yığdım ki, külək çox xarab eləməsin, qaldıqlansın belə. Biraz qapı baca təmizliyə edirdim, orada qalıb paketimiz də. Dəhşət yağış. Bayaq çurdu dağıtdı. İndi də ki, yağış yağmağa başladı. O tükənli gülümü çıxartdım. Paretkə saldım. Daldaya qoymuşdum. Biraz yağışın altında qalsın. Orxideyalarımı da çıxardacağım. Orxideyaların yarpağına yağış suyu dəyəndə çox qəşəng böyüyürlər. Birazdan Aytaçgilə gedəsiyəm. Geyib ona da kömək edəsiyəm. Ali məktəbdən gəlsin, üst başını dəyişsin, yağış dayansa gedəcəm. Evinə aboy çəkirik, elə ikimiz. Bizim kuxniya aboyludur. Onun kuxniyası emusiya idi. Bizimki kimikdir, bir otaq, bir kuxniyalı evdə yaşayır o da. Emusiya idi, körpələri də balacadır. Emusiyanı biraz yazıblar. Deyir, ən yaxşısı da aboy çəkək, aboyda dursun. İndi gedib ona kömək edəsiyəm, aboy çəkəsik,
Aboliyasiyevni. Ali gəlsin, ondan sonra gedərik. Mən indi körpəmin dalıca geyirəm. Zondik vermişdim. Yağış biraz gec yağasıydı. Mən yenə hər ehtiyat işimi gördüm. Zondik attım çantasının içinə. Birdən yağışa tutular, ıslanmasın. Ha, bu dönmə gəlir. Mən də qarşısına çıxmaq istəyirdim. Mamasının ürəyi gəlir. Bülbülüm gəlir. Can mama. Can böcəm. Standın mı? Bərabər tutuyordunuz da zondik. Zondik ilə bərabər altına giriyordun da. Bu da standır axı. Aşkım. Dərsəncər oldu. Fan oldu ay ömrüm. Gəl. Axşam oldu. Gedirik Aytaçgilə. Aytaca kənddən gələn pay. Özü işdən evə gəlir. Biz də gedirik. Elə bəlkə də evin önündə bəlkə də bizdən bir damcı tez çatar. Bilmirik. Axırı gedirik. Aminin götürüləsi payı var idi. Yadından çıxmışdı deyə. Evə qayıdıb. Gəlir. O da gəlir. Jiletin də geyin də oğlum. Çox yuxa geyinmişdi. Bayaq indi qayıdıb jiletin də geyinir. Hə. Telefonumuz 6 çəkir. Malades. Elə bil heç bayaqki tufan yoxdur. Sakit, qəşəng bir hava durumumuz var indi. Yəni, yağış oldu, tufan oldu, fırtına oldu, amma indi çox sakitləşib edir. Soyuq mu oldu, Namin? Я поехала. Я поехала. Я поехала. Я поехала.